Hala vakti var ona göre biz burada gözlüyoruz. İnsanlar toplansa. Tam doğru. Bende var abi. Bende de var. Dar mı? Dağılışın göre. Şu boşalın buranı. Boşalın zamanı istirahat zamanı ama. Nereye Olmaz. Dağılışın. Sağ olun. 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 Ver mesela. Hadi bas lan. Hadi şekil. Ver buna diye. Var mı? Var. Gəzirik, biz də sizin kimi gəzirik. Ağ verəsən, gəzirik. Şarşı səsləndirin nəsə, gəzirik. Qamət gəzirmiş də gəzirik. Toplanmaq olmaz. Kimsə ayrı gəzirik. Ayrı gəzirik, ayrı toplanmaq olmaz. Ayrıca gəzirik. Niyə toplanmaq olmaz? Mən sərbəst toplanmaq olmaz. Cazəniz yoxdur. Mən gəzirik, hiç kimşəm şəhərəm. Ama elə toplanmaq. Sənədinizi təqdim edin. Sənədinizi təqdim edin. Sənədinizi yox, indi sənədinizi təqdim edin. Burax keçsin. Burax, burax qoy gəlsin. Keç bu tərəfə. Burax keçsin. Sən nə soruşursan təqdim edin. Azərbaycanda hər bir vətəndaşın ağ vərəqlə sərbəst şəkildə istədiyi küçədə gəzmək hüququ var. Bu hüquq da tapdalandı, ayaqlar altına atıldı. Ona görə mən Azərbaycan dövlət adına təəssüf eləyirəm və ümid eləyirəm ki, bu hallar bir də baş verməyəcək. Çox sağ olun. Çox
Allah.